Hörmətli izləyicilər, hər vaxtınız xeyir. Bugün sizə Qabalada, Daşlıca kəndində həyət evi təklif edəcəm. 17 sotda həyət evidir. Bura ambardır, bura hamam tuvalet, həyətdəki hamam tuvaletdir. Evin içində də var. O, belə talvarı var, böyük. Ev yeni tikilidir. Mətbəxi var, pütümünütkası var həyətdə də. Ev bir mərtəbəlidir, hündür kürsüdür. 17 sot ərazidə inşa olunub. Böyük bir ərazidə 17 sotda. Bütün hamısı meyvə ağaclarıdır. Evin bütün avadanlıqları var. İndi evin içini çəkəcəm. İndi evin içinə keçək. 4 daş kürsüdədir. 4 daş kürsüdədir. Bura giriş bir xocdur. Bura evin zal hissəsidir. Zal və mətbəx bir yerdədir. 3 yataq otağıdır. Evdə 3 yataq otağı var. Bir yataq otağı. Bura ütü otağıdır. Yəni, oranın da bir yataq otağı eləmək var. İkinci yataq otağı. Bütün meybəlləri hamısı təzədir. Baxın, meybəlləri hamısı təzədir. Bu, mətbəx hissəsidir. Bütün avadanlıqları, soyudu, zöplən, hər şey var. Bu, üçüncü yataq otağı böyükdür. Meybəlləri də təzədir. Bütün əşyalı verilir. Tuvalet ayrı, hamam ayrı, burada kombi otağı, burada kombi otağı, bütün aşyalar yenidir, polo taxtadır, cüddaşla düzülübdir, ev hər bir tarafı cüddaşlandı. Bu evin son qiyməti 50.000 manat, 50.000 manata satılır. Əlavə sualınız olsa, buyurub zəng edə bilərsiniz.